artıq bir neçə saatdır davam edən problemlə bağlı Facebook-un texniki direktoru açıqlama verib. Nə baş verdiyi hələ 100% aydın deyil. Facebook-a artıq daxil olmaq mümkün deyil. Çox vaxt bunun səbəbi tez bir zamanda düzəldilə bilən sadə bir səhvlə bağlı olur. Amma indi sanki Facebook serverlərdəki bütün lövhələr internetdən yoxa çıxıb. Biz indi onların harda və hansı istiqamətdə olduğunu öyrənməliyik. Bundan sonra onlar yenidən quraşdırılmalıdır. Bu səbəbdən bu kəsilmənin bir müddət davam etməsi gözlənilir deyə o qeyd edib.